This is the American, you might have heard of him, James Douglas Morrison. The Doors died at the age of 27. He's the third American musician to die that year in 70. Ölümündən yarım əsrə yaxın vaxt keçən Jim Morrison'ın sevərləri təsəllini onun məzarını ziyarət etməkdə tapırlar. Burada hər zaman yenicə qoyulan tərs çiçəklərə, ürək sözləri yazılan kağız parçalarına və dünyanın bir çox bölgəsindən gələn insanlara rastlamaq mümkündür. Onlardan biri də Amerikalı Molly'dir. I'm ecstatic to be here. He died the year I was born. His soul. Burada olduğuma görə çox xoşbəxtəm. Jim mənim doğulduğum il ölüb. Görünür ruh anamın bətninə girib. Beləcə mən dünyaya gəlmişəm. Bu ikinci gəlişimdir. İlk dəfə 2001-ci ildə gəlmişdim. Təəssüf ki, indi hasar çəkiblər. Yaxına getmək mümkün deyil. Bura Paris'in Père Lachaise məzarlığıdır. Jim Morrison'la yanaşı Oscar Wilde, Edith Piaf, Balzac, Chopin, Ahmet Kaya və daha bir çox məşhurun son mənzili olan məzarlığa həm də açıq səma müzeyi demək olar. Şəhər Parisin ən böyük qəbristanlığıdır və dünyada ən çox ziyarət olunan nekropolisdir, yəni qəbristanlıqdır. Bura təxminən ildə 4 milyon turist gəlir və qəbirlərin sayı 1 milyondan artıqdır. Və burada müxtəlif ölkələrdən, müxtəlif dillərdən, dinlərdən olan insanlar burada bir arada uyuyur. Père Lachaise-in əsası 1804-cü ildə Napoleon Bonapart tərəfindən qoyulub. Yenicə taxtaca sahiblənən imperator dinindən, irqindən asılı olmayaraq hər bir vətəndaşın basdırılmaq hüququ olduğunu bildirir və Parisin darısqal məzarlıqlarını əvəzləmək üçün şəhər kənarında yeni məzarlıqlar salınmasını əmr edir. Père Lachaise-in ərazisi sonradan 4 dəfə genişləndirilib. Hazırda 44 hektardan çox ərazisi olan məzarlıq işlək olsa da mövcud çox az yer qalıb. Burada yalnız parislilər və Parisdə vəfat edənlər dəfn edilə bilər. Emil Bağırov, Amerikanın səsi üçün.